Yevlax rayonunda Vaz 2106 markalı mini avtomobili yoluna çıxan camışı vurub. Yevlaxın Hürü Uşağı kəndi ərazisində yol nəqliyyat hadisəsi qeydə alınıb. Qalanyusun yerli bürosu xəbər verir ki, hərəkətdə olan Vaz 2106 markalı avtomobil qəfil qarşısına çıxan camışı vuraraq öldürüb. Qəza zamanı avtomobildə olan 3 nəfər yüngül xəsarət alıb. Qeyd edək ki, Vaz markalı avtomobilin arxasınca gələn Mercedes markalı avtomobil də yolun ortasında ölmüş camışın üstündən keçib. Nəticədə həmin avtomobilə də zərər dəyib. Faktla bağlı rayon polis şöbəsində araşdırma aparılır. Daha sonra xəsarət alanlar barədə məlumat daxil olub. Onlar Bərdə rayon sakinləri 1958-ci il təvəllüdlü Kamal Cabbarov, Atakişiyev Həsənoğlu, 1989-cu il təvəllüdlü Qasımov Vasif Vahidoğlu, 1980-ci il təvəllüdlü Süleymanov Salih İslamoğlu, 1987-ci il təvəllüdlü Həsənova Azər Camaloğlu, 1967-ci il təvəllüdlü Atakişiyeva İradə Afil qızı, 2014-cü il təvəllüdlü Atakişiyeva Aysun Qərib qızı, 1986-cı il təvəllüdlü Atakişiyev Qərib Həsən oğludur. Əliyev Hafiz Əhmədov, bugün təxminən saat 14:30 radələrində Bərdə Mərkəz Rayon Xəstəxanasının travmatologiya şöbəsinə 6 nəfər avtoqəza nəticəsində xəsarət almış şəxslər gətirildi. Təcili tibbi yardım əməkdaşları nəzarət altında. Bunlardan demək, ikisinin vəziyyəti ağır kimi qiymətləndirilir. Bunlardan biri Məmmətli Vüqar Əli sahibi oğludur, 1996-cı il təvəllüdlü. Sol qalça darağının yerini dəyişməmiş sınağı. Digər ağır xəsarət isə demək, Ağa Muraddır, bu da Cəlilabad rayon sakindir. Sol qasıq oturaq sümüklərinin yer dəyişmiş sınığı diaqnozu ilə stasionara daxil olundu. Xəstələr hər ikisi kliniki laboratoriya və instrumental müayinələrdən keçirilib, stasionarda nəzarətə alınıb. Digər 4 nəfər yüngül xəsarətli xəstələr isə hal-hazırda kliniki laboratoriya müayinələrdən keçirilir.